İnsanlar gözlərində hər hansı bir iltihabi proses yaşadıkları zaman və gözlə bağlı problemləri olduğu zaman ilk növbədə apteklərə müraciət edirlər və çox təəssüf ki, əczaçılar resept və həkim təyinatı olmadan dexametazon tərkibli damlalar verirlər. Bu damlaların uzun müddətli istifadəsi zamanı göz daxili təzyiq artır, glaukoma xəstəliyinin yaranma riski yaranır, mirvari suyu, katarakta xəstəliyi yaranır və geri dönməz görmə etkisinə səbəb ola bilir. Bu səbəbdən də gözünüzdə hər hansı bir problem yaşadığınız zaman göz həkiminə müraciət edin.